Salam edeyim. Yani diyor ki mesela, hoş geldin. Sağ olun. Buyurun yetiştirem sizi. Kim lazımdı, ne lazımdı bize göre bulunur. Şahin benim sizsiniz. Değerli, değerli. Bize siz lazımsınız. Biz istediği toyumuzu geriye, üreğimize bu şalda saraya gel. Erza Bey, hoş geldiniz. Buyurun geçin. Çok sağ olun. Sağ size nece toy lazımdı? Aa, başa düşmedim Şahin benim. Ne diyen nece toy? Meğer toy necesi de olur. Toy ile toydu de. Yok hanım, özür istedim. Bilirsiniz, nezarınıza çattırmak istedim ki toy düzdü, güzel deymetti. Ben ne dediğimi, nece dediğimi, niye dediğimi yakşam deyirəm. Biz tanış olmadık axı. Gəlin tanış olaq. Deməli, Qafqaziya, Orta Asiya ve Baltikyanı Respublikalar üzrə İnzibatçılar arasında keçirilən müsabiqənin laureatı və diplomantı Şahiq Mərdanlı. Çox gözəl. Bilirsiniz xanım. Tamam elə. Ay sağ olun. Bilirsiniz xanım, toy iki cür olur. Böyük toy, kiçik toy. Yo, onluq keçir. Yo, bilirsən, böyük toy elə böyük toy. Amma kiçik toy o. Biz özümüz üçün toy eləmək istəyirik. Başa düşdüm. Çox əcəb eləyirsiniz. Yaxşı eləyirsiniz. Allah bir daha mübarə eləsin. Toy bizim qədim adətimizdir. Buyurun, buyurun, kesin, buyurun, kesin. Deməli, toy qədim adətimiz ənənədir. Ən gözəl yadda qalan təntənədir. Şahin mənim, yeriniz neçə nəfərdir? Bilirsiniz, məncə toy ailənin məhbəridir. Yox, əgər böylə döyülsə, bənədir. Adam başı neçə edir? Bilirsiniz, o vaxt mən evlənəndə bək yağış yağır. Onlar kimdir? Şıdırdı. Allah ölənlərinizə rəhmət eləsin. Rəhmətli atam dedi ki... Bəy, bəy, boşsan. Ben özüm hiç boş olmuram. Ama maaşı ise boştur. Ha? Onda gittik sen maya. Aya bu ne de ola? Adam adamını yok sormuş. Aya bak. Hara gittik? Sen maya. Gittik. Ha? Bu da Sema dedi. Hayat ona 100% terör var burada. 100% özlüm ölüm terör var. Ya terörçüdürler, ya kaçakmalçıdırlar. Bunlardan ne desen gözlemek olar. Bu Sema. Sema ya bunların başçısının adıdı, ya da paroldu. Özüm ölüm paroldu. Aa, bu sürücü de bunların elbirdi. 100% elbirdi. Tapacağım. Özüm ölüm tapacağım. Eğer ben sizi tapmasam ha. Ben sizi tapmasam ha. Ben Paşayev değilim. Göstereceğim ben size o zadı. O şeyi. Meharetimi. Ha, onu deyirdim axı. Demeli yağış yağırdı, özü de şıdırdı. Rəhmətli atam qayıdıb mənə dedi ki, ay oğul, Şahid müəllim, gitsən, Şahid müəllim de, biz demək istəyirik ki... Ha, bilirəm, bilirəm, baxdım, evlənmək lazımdır vaxtında. Dədələr də deyib ki, hər bəyin öz taxtı var, hər gəlinin baxtı var. Evlənmək yaxşı şeydir, onun da öz baxtı var. Bağışlayın Şahid müəllim, biz toy barəsində danışmaq istəyirik. Musiqiçilər, yeməklər... Ha, bilirəm, bilirəm, bilirsiniz, toyun ən başlıca atributlarından, ləvazimatlarından biri də yeməklərdir. Yeməklər də bizdə əladır. Əsl səma yeməkləridir. Deməli, quş südü can dərmanı. Gətsən bütün dünyanı, çox neymətlər görərsən bizdəkinə dayanı. Əla yeməklərdir. Bir də onu deyim ki, deməli, bizdə toy eləyənlərin ilk uşağı, evladı oğlan olur. Mətərdir. Laf yaxşıdır. Şahid mənim. Biz bilmək istəyirik ki, sizin menüdə hansı yeməklər var? Aaa, aladır menü, indi görəsiz, deyir, yiyərsən qazı, edərsən nazı, alarsan bu sərin nazı. Amma məsələ, təkcə yeməkdə deyil ha. Məsələ ondadır ki, bu yeməyi necə, nə cür və nə tərkibəlisən. Deməli, məsələ bundadır ki, sən çəngəli, qaşığı, bıçağı masaya elə düzməlisən ki. Şahid mənim. Biz gecikirik, bizim vaxtımız azdır. Bizə bir gün vaxt təyin eləyəriz, biz çıxıb gedirik. Deməli gün. Gün. Bu dəqiqə, bu dəqiqə təşkil edir. Nə qədər tez olsa bir o qədər yaxşı. Mümkünsə yaxın günlərə salın, Şahin müəllim. Tələsirsiniz xanım. Amma onu bilin ki, tələsən tərsə düşər. Bizdən sizə kim düşər? Ağzı gözəl, özü gözəl, ən gözəl bir toy günü düşər. Deməli təşkil eləyərik. Aleyküm. Aya, lüküm et sabahım. Necəsiz, ne var, ne dayan görüm. Bayağı.
Kız indi oğlan, siz oğlansınız. Bu ne söhbətdir, siz ne damışsınız, görmürsünüz məyər? Yok, görürəm, amma bayaq kız indi o... Neyse, hoş gelmişsin. Bize göre oldu. Ben sizin bu Sema Sadlık Sarayı'nda toy eləmək istəyirəm. Əzəm eləyirsin, əzəm eləyirsin. Hara gedirsən, sən neyiz? Özün yaxşı bilirsən, hara gedirik. Çoğa cəb. Mən oğudum, şey eləmişdim, hara gedirik. Özümü tülkülüyə vurma. O bayaq, o kızla oğlanı, sonra da o kıza çevrilmiş oğlanı hara apardın? Mən doğru. Bu ağır əzəbin ölmüşü üçün. Canı üçün bilmirəm, hara gedirik. Nə kız, nə oğlan? Həkini, bayaq iki dəfə hara gedib gəldin? Ha? Səmaya. Ay, sağ ol. Elə məni də o səmaya apar. Bildin? Gidək. Mənim toyum olan günü şıdırğı yağış yağır. Şıdırğı, ha. Mən rəhmətli atama dedim ki... Ay ata. Musiqiçilər kimlərdir? Kimi mənim istəsə? Axşam burada yaxşı tədbir olacaq. Ha, indi məşq edirlər. İstəyirsiniz, gedək baxaq. Buyurun, buyurun. Buyurun, gedək baxaq. Şahik müəllim, üzr istəyirəm. Bizim əl telefonumuz yaddan çıxıb burada qalıb. Gəldiyi götürək. Pərviz, Samir. Anlamadım. Mən də bayaqdan dal olmuşam ki, axı bu necə ola bilər? Həm oğlan, həm də qız. Əllər yuxarı, maskaları soyunun. Çakıyorum maskaları. Neynirsən, ha, neynirsən? Ayrıdaş, neynirsiniz? Bu ne hərəkətdir? Polis sizə hər nə desəniz elə bilərsiniz. Siz bizi kim nəsə səhv salırsınız? Bu kimdir? Bu dəqiqə çıxdı. Bu dəqiqə mən başa salaram. Bilirsiniz, hörmətli polis, deməli bu oğlan o qızla bacı qardaşdır. Əkiz bacı qardaşdırlar da, ha. Demə o oğlan isə o qızın istəklisidir. İkisi də, bacı da, qardaş da toylarını burada eləmək istəyirlər. Deməli, oğlan evlənir, arvad alır, qız isə ərə gedir. İndi ona görə də bir-birlərinə çox oxşuyurlar, bizi çaşdırıblar. Həm sizi çaşdırıblar, həm də bizi çaşdırıblar. Belədir də. Məndə bax yoxdur da. Yoxdur, məndə bax deyilə şey yoxdur. Ha, dayan, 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 dayan. Bəs o parlo? Nə parlo, parlo? Səma, səma, səma! Səma, indi gedək, mən sizi başa salım. Gedək, gedək. Buyur, buyur. Di görüm. Dolamışız millət. Bu səma bizim Şadlıq Sarayının adıdır. Nə səma, göz, səma nədir? Səma, bu deyil. Ha? Səma. Ha, deməli, bəyək gördüyümüz cavanların toyu burada olacaq. Sizi də dəvət edirik. Buyurun, gəlin. Müzik